Xəzər rayonu ərazisinə düşən Zirə və Pirallahı istiqamətində orta əsrlərə aid tarixi şəhri Gürgəmdə 19-cu əsrə aid iki batmış gəminin qalıqları tapılıb. Bu barədə AMİ Arxeologiya və Antropologiya İnstitutundan məlumat verilib. Qeyd olunub ki, Xəzər dənizində suyun səviyyəsinin enməsi nəticəsində qədim yaşayış yeri qalıqlarının maddi mədəniyyət nümunələrinin görünməsi ilə əlaqədar Mədəniyyət Nazirliyinin və Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin dəstəyi ilə AMİ Arxeologiya və Antropologiya İnstitutunun Xəzər Arxeologiyası Ekspedisiyası Abşeron Yarımadasının Xəzər rayonu ərazisinə düşən Zirə və Pirallah istiqamətində orta əsrlərə aid tarixi şəhri Gürgəndə arxeoloji kəşfiyyat işləri aparılıb. Tarix üzrə fəlsəfə doktoru İdris Əliyevin, sualtı arxeoloq Dalıxıc Ceyhun Əliyevin və digər elmi əməkdaşlarının üzvü olduğu ekspedisiyaya Xəzər Arxeologiyası Şöbəsinin müdiri Abbas Seyidov rəhbərliyə edib. Kəşfiyyat tədqiqatları uğurlu olub və burdun 19-cu əsrə aid iki batmış gəminin qalıqları, orta əsrlərə aid saxs məlumatları aşkar olunub. Gələcəkdə bu ərazilərdə daha geniş arxeoloji tədqiqat işlərinin aparılması nəzərdə tutulur.